Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Heydər Əliyev prospekt yolunun kənarında. Qubçalı ipotekaya yararlı bir mənzildir. Mənzilimizin yataq otağından çəkilişə başladı. Birbaşa prospektə baxır və Heydər Parkına 100 metr məsafədə yerləşir. Gördüyünüz kimi Heydər Əliyev prospekti və qarşıda iki binanın yanı Heydər Parkıdır. Tam mərkəzdir. 4 otağa düzəlib. Ümumi sahə 96 kvadratdan ibarətdir. Kupçası əldə ipotekaya yararlı. Və burada yerləşir mənzilimizin qonaq otağı. Geniş belə bir enli qonaq otağından ibarətdir. Qonaq otağının baş istiqamətində yerləşir mətbəx. Mətbəxi də kifayət qədər genişdir gördüyümüz kimi. ...96 kvadratda ümumi sahəsi burada yerləşir üçüncü otaq. Burada isə dördüncü otağımız yerləşir. 96 kvadrat, ilkin qiymət 155 min manatdan ibarətdir. Burada isə yunma otağı yerləşir, aksesuarlar quraşdırılıb. Və mənzilimizin giriş hissəsi. Giriş qapısı. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. 96 kvadrat 4 otağa düzəldən bir mənzildir. İlkin qiymət 155 min manatdan ibarətdir. Bugünə bu qədər. Sağ olun.